الله ربي وربكم فاعبدوه هذا صراط مستقيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وأصحابه أجمعين أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Və yəni yığıncağımıza səbəb həqiqidir. Qardaşımızın övladına həqiqidir. Allah qəbul etsin. Və Allah indi fərqi yoxdur, qızda oğlan da Allah salihlərdən etsin. Və təbii ki deyirik həmişə ki bu əqiq bir dənə heyvan kəsmək deyil, məqsəd və ya yeyib içmək deyil. Həmçinin insana hörmətdir, insanı saymaqdır. Baxmayaraq o insan balacadır və ya böyükdür. Onu göstərir ki, İslam insana diqqət edir. İslamın insanlara diqqəti. Və həmçinin görsənir ki, İslam hələ insan doğulan gündən artıq ona fikir verir. Bu bir işarədir ki, artıq insandır və ona aid olan əhkamlar var və o mərhələ ki, yaşayacaq, hər mərhələnin öz əhkamları var. Və bunu göstərir ki, elhamdülillah dinimiz insana diqqətləyir və dinimiz insanların xeyri üçün gəlib, insanların xeyrinə çalışır bu dünyada və axirətdə və nə zərərdirsə bu dünyada və həmçinin axirətdə dinimiz qadağan eləyib. Yəni bu bizim dinimizin bizə qarşı diqqətidir. Allahın bizə qarşı olan diqqəti. Və lakin biz elə diqqətlə yanaşırıq Allah Taala'nın əhkamlarına, Allah Taala'nın əmrlərinə, nəhlərinə. Təbii ki, yox. Qüsur çoxdur. Ona görə insan əgər bunu başa düşsə, təbii ki, bu insan vadar olmalıdır ki, heç olmasa utanmalıdır. Utanmalıdır Allah'tan. Çünki Allah'tan utanmaq həyanın bir növüdür. Həyanın bir növüdür. Ən birinci həya Allah'tan olmalıdır. Və necə qul azad ola bilər o boyda nemətin müqabilində Allah'tan, Allah Taala'nın əmrlərinə tabi olmaqla və nəhiylərindən çəkinməklə, Peyğəmbərinə tabi olmaqla, Peyğəmbərin də həmçinin nəhiylərindən çəkinməklə və Allah Taala'nın çağırışını qəbul etməkdir və bu nemətlərin müqabilində ona heç olmasa biraz şükür eləməkdir. Ona görə namaz ən birinci şəhadətdən sonra vaciblərdən biridir. Ən birinci. Və yeganə ibadətdir ki, öz xüsusiyyətləri var. Hansı ki, başqa ibadətlər onun kimi ola bilmir. Məsələn, xüsusiyyətlərindən yeganə ibadətdir ki, başqası sənin yeri və bu ibadəti eləyə bilməz. Yeganə ibadətdir. Yeganə ibadətdir ki, səfər, xəstə və s. hallar olanda, hətta döyüşdə düşmür boynundan. Yeganə ibadətdir. Oruc belədir ki, səfərdə tutmaya bilərsən, zəkat həmçinin gecikdirə bilərsən, həc getməyə bilərsən, müəyyən səbəblər olsa məsələn, amma namaz yox. Baxmır səbəbə və baxmır, hətta yaşa. Ona görə hətta həddibula çatmamışdan qabaq tələb olunur. Şəriət tələb edir, deyir tələb eləyin. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, uşaqlarınızı 7 yaşlı namazı deyin, 10 yaşında vurun. Yəni tələbi artırın.
Və bunu göstərir namazın yerin dində. Namazın yerin. Həmçində insan başa düşməlidir ki, bu ibadətlər ki var, bu Allah bizə nə qədər nemətlər ki verib, onun müqabilində bir şükürdür. Məsələn, zəkat sənə verdiyi müqabilində bir şükürdür. Ola ki, yenə buna baxmayaraq sən zəkat çıxardanda yenə xəsarət uduzmursan. Allah Subhanahu taala gör nə deyir? Allah Taala demir, sən qazandığın maldan zəkat ver. Deyir, biz sənə verdiyimiz. Deyir ki, biz sənə verdiyimiz. Yəni, sənə veriblər bunu. Allah verib sənə bunu. Sən özündən şey deməmsən. Özü çalışmışsan. Amma Allahın izni olmasaydı, Allahın qədəri olmasaydı, istəməsəydi, verməz sənə. Verib sənə. Onun müqabilində ildə bir dəfə 2% yarım istəyib səndən. 2% yarım. 2% yarım o boylanın qabağında iş nədir? 2% yarım. Heç bir ölkə naloq belə götürmür. Yəni, gülünc naloqdur bu. Belə baxanda. Hansı ölkə 2% yarım götürür, nə danışsan? Ki, xalik görsən, az istəyir. Və özü üçün də istəmir, deyib ki, verginə imkansızlar. Nə sən həcci var, nə sən orucu var. Tam sənin üçündür. Və deyib, verginə onunla sənə hələ mükafat da verib. Gör necə rəhman rəhimli deyir. Belə Allaha ibadət eləməmək olar. Belə Allaha baş əyməmək olar. Çünki başa düşən utanar. Utanmalıdır həqiqətən. O müqabilində çox az istəyib, çox namazlar da çox az istəyib, müqabilində nələr verib. İldə də bir dəfə oruç istəyib, bir ay. O da bizim xeyrimizdir. Hər halda bizim xeyrimizdir. Heç də bizdən gelmir, qardaşlar. Ona görə, qardaşlar, bu nemətlər, bu peyğəmbərlərin yollanmağı, lakin insanlar nankordur çox. Şükür eləyən az olur. Gör necə nankordurlar ki, 124 bin peyğəmbər gəlib, 124 bin. Ona görə ki, insanlar necə nankordurlar. Yəni, baxmayaraq o peyğəmbərlər möcüzələrlə gəliblər. Peyğəmbər sallallahu aleyhi ve sellem dedilər ki, ayı böl. Ayı bölün, mən gətireyim. Elə bildilər ki, bacarmayacaq. Ay bölündü. Ay bölündü, Allah Taala böldü. Peyğəmbər sallallahu aleyhi ve sellem, Allah Taala böldü ayı. Lakin buna baxana yeni iman gətirənlər, qəribədirlər insanlar. İndi də insanlar qəribədir. Bəziləri inanmır, deyirlər, necə ay bölünüb. Sonra Amerikanlar nasıl da dedilər ki, ayda çat var. Tapırlar ayda çatı. Deyirlər, hə, əgər Amerikanlar düzsə, deməli düzdür. Hansı ki, Quran 14 əsrində qədər deyir. Görürsən, insan nankordur. Nankordur. Heç nə. Allah üçün inanmır ələm, nankor. Deyir, Quran-ı Kərimi Muhammed yazıb. Avam. Muhammed sallallahu aleyhi ve sellem Quran-ı Kərim yazıb bilərdi. Yazıb oxuya bilmirdi. Hələm ixtilafdır, Peyğəmbər sallallahu aleyhi ve sellem ömrünün sonunaca yazıb oxuya bildi, yoxsa yox. O hələm ixtilafdır. Alimə aslında. Fəsam nə deyək ki, bilmədi. Laf hətta yazıb oxuya bilsəydi, elə kitabı kim yaza bilərdi? Özə, təcrid olunmuş, dünyadan təcrid olunmuş bir yer. Heç yanda da olmayıb. Suriyada gök Şam'a gelmeyi kervanla azad, onlar ama səhih deyil, uydurmadır. Heç yanda olmayıb. Atası da elə də olmamış, dünyasını dəyişdi, anası da cavan ikən və heç də tərbiyə də görmədi. Valideynlər və ya ailəsi də alim olmadı ki, öyrətsin onu. Şübhə yeri yoxdur. Şübhə yeri yoxdur ilişməyə. Lakin buna baxmayaraq, deyirlər ki, Muhammed sallallahu aleyhi ve sellem Quranı özü yazıb. Amma bu neçinci qəfildir, bilmir nə var. Orada elə şeylər var, Muhammed bilmirdi. Heç kəs bilmirdi o vaxtı. Allah'tan başqa. Ona görə insanlar, qardaşlar, çox təsir, nankor çoxsu. O boyda neymətin müqabilində hələm deyir ki, yox, nə işin belə, yox, nə üçün belə.
Ona görə qardaşlar, bu əqiq mərasimi, bu diqqətdir. O boyda əzəmətli din insana qiymət verir və bunu dəyərləndirmək lazımdır qardaşlar. Bu hələ belə deyil. Belə məclisdə və insanı Allah Taala uca tutub həmişə, və lakin insan Allahı uca tutur. Bəziləri gedir qəbrə, bəziləri buzuğa ibadət edir və s. Çox təəssüf. Ona görə qardaşlar, yəni kifayətdir ki, ucalığından mələklərə dedik ki, Adəmə səcdə edin. Mələklərə əmr etdik ki, Allah'a səcdə edin. Ona görə orada da işarə var ki, iblis imtina elədi, təkəbbürlü elədi, əbədiyyən cəhənnəmə düşdü. Cəhənnəmli də əbədiyyən. Sadəcə fürsət verib ki, özü istədi fürsəti ki, ver. Fürsət, bacardığımı alladacam. Sənin qullarından. Dedi, allada biləcəksən, bir dənə müxlislərdən başqa. Kim Allah'a ixlasla ibadət edəcək, onlardan başqa. Allada bilərsən. Və imtihan kimi onu buraxdı. Aydındır. Yəni, görün bir dənə səcdə eləməyən, aha, bu havası nə oldu? Allah, ona görə bunlar hamısı işarədir, qardaşlar. Ağıl sahibi, ağlı olan belə hadisələrdə ibrət götürməlidir, tövbə eləməlidir. Peyğəmbər sallallahu əleyhi və səlləm gündə 70 ya 100 dənə tövbə estağfurullah edirdi. Deyirdi, Allah mənə bağışla, Allah mənə bağışla. Lakin insanlar görsən necə nankordur. Və öldürürlər bir-birlərin və hadisələr, özünüz görürsünüz, dünyada nələr baş verir. Özdə çox təəssüf ki, bəziləri baş kəsirlər İslamın adı ilə. İslamın adı ilə. Göstərirlər videoları və s. İslamın adı ilə insanları öldürürlər. İslamın adı ilə insanları patladırlar, uşaqlar ölür, qadınlar ölür. Fərqi yoxdur kimdir? Fərqi yoxdur Hristiyan, Yahudi. Fərqi yoxdur bütpərəst. Öldürür, olmaz. Olmaz. İslam qadağan eləyir. Ki, bazarda adam özünü patladar. Metroda adam özünü patladar. İslam deyil, qardaşlar. Lakin təəssüf ki, İslamın adı nə? Görün, nə gündədir? Abu hava, görün, nələrə ehtiyac var, savada ehtiyac var. Düzgün, sağlam dəvətçilərə ehtiyac var. Və s. Bu problemlərdir. Bəziləri ümmətə aiddir, bəziləri insanların özünə. Və əsas odur ki, düzgün başa düşəsən hər şeydə. Düzgün yanaşasan məsələyə. Əsas odur. Başa düşdün, elhamdülillah. La ilahe illallah. Muhammed Resulullah düzgün başa düşdün, ondan sonra hamısı əladır. Ondan sonra namazı da düzgün başa düşəcəksən, zəkatı da, həcci də, orucu da və s. və s. və s. La ilahe illallah, Muhammed Resulullah düzgün başa düşməsən, heç nə, ondan sonra belə gəldi eləyəcəksən. Və Allah subhanət hala bu balaca dünyaya gələn uşağı salihlərdən eləsin. Allah onun dində inşallah sabit etsin və Allah müsəlmanlara kömək olsun. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.